ve canablar, efirde 61 verilişidir. Bugün bizimle oynayanlar, Qazaqdan ötən veriliş 931 xal kazanmış auditor Orxan Səfərov. Bakıdan mühasib Vüqar Hüseynov. Bərdədən hüquq üzrə mütəxəssis Rahib Məhərəmzadə. Verilişin aparıcısı Fatih. Çöldə elə hava var ki, elə televizorun qarşısında oturub, ən isti pencəyini geyinib, rahat-rahat 61-ə baxasan. Bay, elə bir havadır. Verilişimizə Təhsil Nazirliyinin dəstəyi ilə baxırsınız. Bu dəfə sizə seçim turunu keçmiş çox maraqlı oyunçularla tanışlıq gözləyir. Eyni zamanda bugünkü verilişimizdə həm də ötən verilişlərimizdən birindən oyununu davam etdirməyə qərarını verən Orxanla oynayacaq. Bu barədə irəliləyən dəqiqələrdə hələlik isə ən maraqlısı odur ki, bu dəfə də seçim oyunu böyük finala çıxmaq şansı verir. Böyük finalda il ərzində ən yaxşı nəticə göstərmiş 3 oyunçu oynayacaq. Görəsən, bugünkü verilişimizdən böyük finala kimsə çıxacaq ya yox? Bugünkü verilişimizdə isə 2 raund, hər raundda 30 cavab və doğru sualları bizə iştirakçılar ünvanlamalıdır. Birinci raundun ilk 6 mövzusu. Malqara mövzusu. Qəzet adları. Telefon, kədərli crossword mövzusu olacaq. O cümlədən Litva, Latviya, Estoniya mövzusu. Bu üç ölkədən birini seçməli olacaqsınız. Və Azərbaycan Xalq Cümhuriyyəti 100 il mövzusu da olacaq. Oyunu Orxanla başlayacaq. Litva, Latviya, Estoniya 30. Fredrik Patsiusun himnini bəstələdiyi ölkə. Orxan. Estoniya nədir? Doğrudur. Axıcə 130. 1919-cu ildə Hüseyin Cavidlə birgə Qəvaid-i Ədəbiyyat adlı ədəbiyyat dərsliyi nəşr etdirmiş ədib. Abdullah Şaiq kimdir? Sualını verməliydiniz. Davam edək. Axıcə 120. Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan İstanbulda xəbər tutan Xəlil bəy Xas Məmmədovun o zamanki vəzifəsi. Rahib. Axıcənin Türkiyədəki səfiri. Doğrudur. Telefon 10. Muhavi səhrasında işləyən geoloqlar üçün 1960-cı ildə quraşdırılan qurğu düz 40 il işlədi. Rahib. Telefon köşkü nədir? Doğrudur. Telefon 20. Evləri köndələn yar tamaşasında telefonla danışan Darçın bəyim obrazını yaratmış aktrisamız. Vüqar. Afaq Bəşir qızı kimdir? Doğru cavabdır. İndi siz seçirsiniz. Axıcı 100 il. Sual bəs? 40. Qarşıdan Türkiyə Böyük Millət Məclisinə də seçilmiş Azərbaycan Xalq Cümhuriyyəti Parlamentinin deputatı. Rahib. Əhməd bəy Ağayev kimdir? Doğrudur. Davam edək. Telefon 30. LTE və WiMAX kimi növləri olan mobil rabitə texnologiyasının iki simvollu adı. Orxan. LG nədir? Yox. 4G nədir? Soruşmalıydınız. Növbəti cavabı yenə Rahib seçir. Telefon 40. Rusiyada ilk teleqraf xəttini quran və ilk rəngli mobil telefon istehsalçısı olan Alman şirkəti. Orxan. Siemens nədir? Düzdür. Qəzet adları 30. Sizə günün fürsəti düşür. Bu sualı ancaq sizinlə oynayacaq Orxan və siz yaxşı bilirsiniz ki, bu sualın dəyərini özünüz müəyyən edə bilərsiniz. Bu raundda maksimal dəyərli sual 50 xal dəyərindədir və sizin 40 xalınız var. Amma 50 xal qədər də dəyərləndirə bilərsiniz sualı. 40 xalınız. Oynayaq. 1991-ci ildən Azərbaycan Yazıçılar Birliyinin qəzetinin adı. Ona qədər qəzet Ədəbiyyat və İncəsənət adlanırdı. İndi bu qəzet sadəcə Ədəbiyyat qəzeti adlanır. Sizin xallar sıfırlanır. Orxan, davam edək. Qəzet adları 40. Ən böyük Amerika qəzetlərinin 5-dən 2-sinin adında olan 5 hərfli söz. Orxan. Times nədir? Bu doğru cavabdır. Və 40 xalınız bərpa olunur. Litva, Latviya, Estoniya 40.
sakinlerinin sıra günü Aizvakar adlandırdığı ölkə. Orxan? Latviya nədir? Doğru cavabdır. Axıcı 110. 1953-cü ildə radio vasitəsilə çıxışında Məhəmməd Əmin Rəsulzadənin mərdlik nümunəsi kimi adını çəkdiyi xan. Buyurun Orxan. Cavad xan kimdir? Doğrudur. Cavad xanın 1804-də Gəncədəki şücaətindən bəhs edərkən bu sözü işlətmişdir. Qəzet adları 20. Əsas qəzetlərindən biri Muskat Daily adlanan ölkə. Orxan? Hindistan nədir? Yox. Maskat Omanın paytaxtıdır. Oman nədir sualını verməliydiniz. Davam edək. Malqara 30. İnəklə olan hibridinə Dzo deyilən Tibet öküzü. Orxan? Yeti nədir? Xeyr. Vüqar? Zebu nədir? O da deyil. Yak. Yak barədə sual idi. Davam edək. Qəzet adları olan? İlk fransız gündəlik qəzetinin adında olan şəhər. Rahib? Paris nədir? Bəli, Jurnal de Paris 1777-ci ildən dərc olunur. Davam edək. Kədərli crossword 20. Memento mori ifadəsində mori sözünün anlamı. 4 hərf. Orxan? Ölüm nədir? Düzdür. Litva, Latviya, Estoniya 20. Avrodan əvvəl pulu lit olan ölkə. Vüqar? Litva nədir? Düzdür. Düzdür. Müsbətə çıxırsınız. Davam edək. Litva, Latviya, Estoniya 50. Dövlət qarşısında görkəmli xidmətlərinizə görə sizi böyük Vitautas ordeni ilə təltif edə biləcək ölkə. Estoniya nədir? O deyil. Orxan? Latviya nədir? O da deyil. Rahib? Litva nədir? Bax, bu isə doğru cavabdır. Bu mövzunun bu üstünlüyü var. İki nəfər səhv edərsə, üçüncü dəqiq düz cavab verə biləcək. Rahib? Malqara 20. Qırxılması üçün 1979-cu ildə Avstraliyada xüsusi robot düzəldilmiş heyvan. Rahib? Merinos qoyunu nədir? Bəli, bu doğru cavabdır. Malqara 10. Ala, bula və boz olan heyvan. Vüqar? Keçi. Nədir? Vüqar, sizi seçirsiniz. Malqara 40. Balasına balaq deyilən heyvan. Camış, camış. Camışın balasına balaq deyirlər. Vüqar, siz seçirsiniz yenə. Malqara 50. Boliviya prezidenti Evo Moralesin uşaqkən otardığı heyvanlar. Vüqar? Lamalar nədir? Yenə müsbətə çıxırsınız. Doğru cavabdır. Axıcı 150. Bakını azad edən Qafqaz İslam Ordusunun tərkibindəki 5-ci Qafqaz firqəsinin komandiri Mürsəl Paşanın sonradan özünə götürdüyü soyad. Vüqar? Bakı soyadı götürmüşdü. O, Bakını azad etdikdən sonra Bakı adını fəxarətlə soyadına əlavə nədir? Edib Mürsəl Bakı Paşa olub. Doğrudur. Vüqar, yenə siz seçirsiniz. Litva, Latviya, Estoniya 10. Balitmeister Mikhail Barışnikov SSRİ-dən ABŞ-a qaçmasaydı, indi bu ölkədə yaşayacaqdı. Rahib? Litva nədir? Yox. Orxan? Latviya nədir? Bu isə doğru cavabdır. O, Riga'da doğulub. Kədərli crossword 40. Dilfin bürcündə ulduzların əmələ gətirdiyi dördbucaqlı fiqurla müqayisə olunan əşya. 5 hərf. Bu kədərli mövzuda növbəti cavab tabut olmalıydı. Tabut nədir sualını verməliydiniz. Davam edək. Telefon əli. 2013-cü ilədək Bakı sakinlərinin danışmaq üçün 164 telefon kodunu istifadə etdikləri şəhər indi 18-dən istifadə edilir. Deyəsən, heç kəs Sumqayıta zəng vurmur. Sumqayıt nədir sualını verməliydiniz. Davam edək. Qəzet adları 50. Argentina qəzeti La Prensa'nın adının tərcüməsi. Hər şey göründüyündən daha asandır. Orxan?
Şahzadə nədir? Yox. Raif? Pres, bəlkə mətbuat nədir? Doğrudur. Bax, bu doğru cavabdır. 50 xalı siz götürdünüz bu sualda. Kədərli crossword 30. Bədbaxt hadisə, fəlakət, həm də vaxtı ilə inzibati ərazi vahidi. 4 hərif. Vüqar? Zona. Yox. biz zona düşməli yox, qəzaya çıxmalıydıq. Qəza. Heyif ki, burada birinci raund başa çatır. Orxan, oyunu siz başlasanız da, raunda ilk sualı siz seçsəz də, bu raunddan mənfi 30 xalla çıxırsınız. İkinci raundda uğurlar sizə arzu edirəm. Vüqar, parlaq oyun göstərdiniz, amma 40 xalınız var cəmi. Rahib ən yaxşı oynadı, 190 xalı var. Görək o liderliyi ikinci raundda da saxlaya biləcəyimi. İctimai televiziyanın efirində 61 verilişinə baxırsınız. İkinci raund başlamazdan öncə mən sizi oyunçularla tanış etmək istərdim. Rahib 190 xalla liderdir. İkinci raundda yaxşı mövqeydə gəlirsiniz. Çətin olmayacaq ikinci raund? Məncə yox. Yox. Çünki çox önəmlidir ki, birinci raund yormasın adamı. Çalışacağım, həmin tempi qoruyum, saxlayayım. Özünüz harada yorulursunuz, belə deyək? Harada işləyirsiniz? Daha çox bədədə işdə yoruluram. Polis idarəsində hüquq mütəxəssis işləyirəm. Aa, mən bunu bilmirdim. Amma bildiyim qədərilə siz daha çox reklam sahəsində işləmək istərdiniz. Aha. Niyə? Maraqlıdır uşaqlıqdan mənə reklam sahəsi. Çox da kəskin keçid olar. Əvvəl arada işləmsən, polis idarəsində. İndi reklam agentliyində. Uğurlar, uğurlar. İkinci raundda uğurlar. Vüqar, mən bilirəm ki, siz velo həvəskarsınız. Bəli. Neçə velosipediniz var? İki. Yəni, biri şose üçün, digəri? Dağ. Aa, hətta elə. Əməli boşda peşəkarcasına. Velosipedçinin 3 qızıl qaydası. Təhlükəsizlik. Birinci, ehtiyat. Yəni, ehtiyat azıqə. Bir də diqqət yolda. Mən sizə deyim ki, bunu bizim ikinci raund haqqında da demək olar. Bu 3 keyfiyyət sizə daha yaxşı nəticə göstərməyə kömək ola bilər. Uğurlar. Sağ olun. Bu verilişdə oynamağa razılıq verdiyinizə görə peşman deyilsiniz ki? Peşman deyiləm, udursam bəlkə peşman oldum. İkinci tur hələ qabaqdadır, ona görə hər şey itirilməyib. Bu raundda da sizə uğurları Azərbaycan Respublikasının Təhsil Nazirliyi arzu edir. İkinci raundda yenə 30 tapşırıq var. 30 cavab səslənəcək. Doğru sualları isə iştirakçılar verməlidir. Amma biz 6 mövzuda oynayacaq bu mövzularda. Körpülər mövzusu. Gəmilər mövzusu, musiqi, day keçib seriallar, amonimlər mövzusu olacaq və nəhayət üfüqün cəhətlərini də ayırt etməyə çalışacaq. Bu raundda ilk seçimi Orxan edir, çünki onun xal toplamağa daha çox ehtiyacı var. Seriallar 60. Natalia Areiro-ya məşhurluq gətirən və futbolçu Gabriel Batistuta-nın özünü oynadığı serial. Qızlardan kimsə olsaydı o 100% tapacaqdı. Vəhşi mələk serialı. Davam edək. Musiqi 60. Baxın, hətta mənfi xallarda belə günün fürsəti kimisə seçir və bu dəfə sizi seçib. Bu raundda çox yaxşı bir gediş edə bilərsiniz. Bu sualın dəyərini özünüz müəyyən edirsiniz deyə, özünüz oynayırsınız deyə. İndi raundun maksimal dəyərli sualı qədər 100 xalla risk edə bilərsiniz. Qazansaz müsbətə çıxır və 70 xalınız olacaq. 100 xal. Oynayaq. Ən iti, hətta prestodan da cəld musiqi tempi. Tempo nədir? Xeyr, prestissimo. Cavab versəydiniz, necə deyirlər, bellissimo olardı. Əfsuslar, mənfi 130-a çıxırsınız. Davam edək.
Orxan. Gəmilər 80. Görkəmli müğənnimiz. Xəzər dəniz gəmiçiliyinin onun adını daşıyan gəmisinin göyərtəsində royal klaviaturası əks olunub. Orxan. Müslüm Ağamayev kimdir? Bu doğru cavabdır. Yaxşı qayıdış edirsiniz. Daha bir sual. Gəmilər 60. Və yenə günün fürsəti sizə düşür. Bu sualın dəyərini nə qədər dəyərləndirəcəksiniz? Minimum 20, maksimum 100. 100 xal. 100 xal, oynayaq. Yazı materialı. Gəmi qəzasına uğrayan dənizçi haqqında qədim Misir nağılı onun üzərində yazılıb. Nağılın əsli Ermitajda saxlanılır. Pergament nədir? Xeyr. Papirus. Davam edirik, Orxan. Gəmilər 100. 22 fevral 1968-ci ildə Oktyabr İnqilabı ordeni alan kreyser. Orxan. Avrora nədir? Bu doğru cavabdır. Çox yaxşı. Davam edək. 1943-cü ildə Billie Holiday'in Ella Fitzgerald'ı geridə qoyduğu musiqi janrı. Hər halda Esquire jurnalı belə hesab edirdi. Raib. Caz nədir? Düzdür. Körpülər 20. Vaxtı ilə carçı adlanan kart oyununun ingiliscə adı. Raib. Bridge nədir? O da doğrudur. Bridge körpü deməkdir. Ona görə bu mövzuda bu sual yer alıb. Gəmilər 40. 18-ci əsr dərsliyində tutumu 200 cüt quş və 234 cüt heyvan olaraq göstərilən gəmi. Vüqar. Nuhun gəmisi nədir? Düz cavabdır. Nəqliyyat vasitələri sizin mövzudur. Davam edək. Gəmilər 20. Fransız hərbi gəmiləri bunların sayına görə müxtəlif tiplərə bölünürdü. Məsələn, ekranda siz tip 74-ü görürsünüz. Orxan? Yelkənlərin sayına görə. Xeyr. Vüqar? Topların sayına görə. Aba, bu isə doğru cavabdır. Nədir? Topların sayı nədir? Doğrudur. Körpülər 40. Üzərindən Kawasaki və Kisazaru şəhərlərini birləşdirən körpünün salındığı körfəz. Tikintiyə 33 il sərf olunmuşdu. Yapon adlarıdır, bu Tokyo körfəzidir. Davam edək. 60, körpülər 60. Suda üzən dayaq və döşəmədən ibarət olan körpü. Vüqar. Pantom nədir? Doğru cavabdır. Körpülər 80. Fərman Kərimzadənin Şahsmayıl Xətainin həyat və mübarizəsindən bəhs edən tarixi romanı. Raib. Xudafərin körpüsü nədir? Düzdür. Seriallar 20. Fanatlarının ikinci Amerikan kosmik şatılına Enterprise adını seçdikləri serial. Orxan. Star Trek nədir? Düzdür. Seriallar 100. Həqiqət haradasa yaxındadır deyə iddia edən serial. X-Files, məxfi materiallar serialı. Davam edək. Körpülər 100. 1618-ci ildə Sərab yaxınlığında 1-ci Şah Abbasın, Osmanlıların və Kırım Tatarlarının birləşmiş qüvvələrinin məğlub etdiyi döyüşün tarixi adı. Xudafərin körpüsü. Xeyr, Vüqar. Sınıq körpü döyüşü. Musiqi 100. Ekranda filarmoniyasını gördüyünüz şəhər. Gəncə şəhəri. Düzdür. Nədir? Düzdür. Bu Gəncədir. Musiqi 40. Adının mənası 4 məqam olan əsas muğam dəstgahlarından biri. Raib. Çahargah nədir? Düzdür. Seriallar 40. Başlıq şəklində brom və baryumun işarələri olan serial. Breaking Bad nədir? Düzdür, Orxan. Seriallar 80. Baş qəhrəmanının adı Türk versiyasında Aleksandra, Ukrayna versiyasında isə Anastasiya olan serial. Vüqar. Mühtəşəm yüzyıl nədir? Ax, əla cavab. 80 xalı siz götürürsünüz. Davam edək. Musiqi 20.
Lisa Simpson'ın ustalıqla ifa etdiyi nəfəsli musiqi aləti. Saksafon nədir? Düzdür. Üfüqün cəhətləri 60. Əskər Paul Boimer'in adından danışılan roman. Orxan? Qərb cəhətində dəyişikliyi yoxdur. Düzdür. Üfüqün cəhətləri 80. İlk sovet kosmik gəmilərinin adı. Vüqar? Vüqar? Demək, Soyuz, Vostok nədir? Düzdür. Vostok nədir? Düzdür. Davam edək. 100, üfüqün cəhətləri 100. Süleyman Rüstəmin sənin çiçəyinə, gülünə qurban, mənə qardaş deyən dilinə qurban misqalarının yer aldığı şeirlər silsiləsi. Orxan? Bu İrana həsr olunmuş, yəni Cənubi Azərbaycana həsr olunmuş. Cənubi Azərbaycan nədir? Cənub silsiləsi. Cənub silsiləsi doğru cavabdır. Omonimlər 80. Şad hadisə və işarə, qeyd, iz. Orxan? Nişan nədir? Düz yadınıza düşdü, doğrudur. Orxan oyuna qayıdır. Omonimlər 60. Əsərin bir hissəsi və ilin dörddə biri. Orxan? Fəsil nədir? Düzdür. Üfüqün cəhətləri 40. 1909-cu ilin karikaturasında səyyahlar Robert Pirinin və Frederik Kukun bir-birini itəliyib salmağa çalışdığı nöqtə. Şimal qütbü nədir? Düzdür. Onlar ki, şimal qütbünə kimin birinci çatması haqqında mübahisə edirlər buna. Omonimlər 40. Şeirlər külliyyatı və uzanmaq üçün taxt. Divan nədir? Düzdür. Dəhşətli bir qayıdış edirsiniz. Üfüqün cəhətləri 20. Puşkinin ölümünə Şərq poemasının müəllifi. Orxan. Mirzə Fətəli Axundzadə kimdir? Düzdür. Daha bir sual. Omonimlər 100. Köçəri heyvandarlara verilən ad və milli rəqs. Vüqar? Tərəkəmə nədir? Düzdür! Sonuncu sual omonimlər mövzusunda. 20. Bəli, odur. Zəhərli həşərat növü və vaxtı göstərən dəmir mil. Raib? Əqrəb nədir? Düzdür. İnanılmaz raund idi, inanılmaz. Alqışlar. Raundun sonunda bizə yaşatdıqlarınıza görə sizə təşəkkür edirəm. Çox həyəcanlı oldu və gəlin görək kim necə bitirdi. Orxanın 390 xalı var. 430 xalla raundu Rahib bitirir. Və ikinci raundun lideri Vüqar oldu. 440 xal. Reklam fasiləsindən sonra final raundunda görüşəcək və final raundunun mövzusunu indidən bilsəz yaxşıdır. Dəyərli həmyerlimiz. Belədir mövzu. Dostlar, reklamlar boyunca hansı xallarla risk edəcəyinizi müəyyənləşdirin. Özdə sizə çox çətin olacaq. Tamaşaçılardan isə kanalı dəyişməməyi xahiş edirəm. Çünki bu oyunun necə nəticələnəcəyi mənə də maraqlıdır, yəqin sizə də. Hörmətli iştirakçılar, yenidən efirdəyik və 61-in çox həyəcanlı bir final raundu bizi gözləyir. Bu final raundunda mövzunu bilirsiniz. Dəyərli həm yerlimiz mövzusunda oynayacaq. Mənim sizə verəcəyim cavaba doğru sualı ünvanlamaq lazımdır. Əgər bu cavabın öhdəsindən gəlsəz, bu halda risk etdiyiniz xallar indiki xallarınıza əlavə olunacaq, əks halda çıxılacaq. Final oyununun mövzusu dəyərli həm yerlimiz. Final raundunda sizə bu cavabı hazırlamışıq. Bu sevinclə bahar görmüş çaylar kimi gərək hər gün coşub daşam. Mən anayam, mən şairəm, vətəndaşam. Misralarının müəllifi. 30 saniyə vaxtınız var.
Cavablar verilib. Gəlin görək kim doğru deyir, kim yanılıb. Orxan sizdən başlayacaq. Natavan yazmışsınız və əfsuslar yanılmışsınız. Görək neçə xallar risk edirdiniz? Vabank getmişdiniz. Siz oyunu 0 xalla bitirirsiniz. Amma keyfinizi pozmayın. Bilmək olmaz rəqibləriniz necə oynayıb. Misal üçün Rahib. Onun cavabı nədir? Rəsul Rıza. O da yanılıb. O neçə xalla risk edib? 120 xalla. 310 xalınız var Rahib. Vüqar, sizin cavabınız indi hər şeyin üstündən xətt çəkə bilər. Görək. Mirvari Dilbazi doğru cavabdır. Doğru cavabdır. Mən yeri gəlmişkən fürsətdən istifadə edib görkəmli ədibimizin ailə üzvlərinə salam göndərmək istəyirəm. Çünki mən bilirəm ki, onlar bizim verilişi izləyirlər. Böyük salamımızı çatdırır. Və necə oldusa düşərli oldu bu sual sizə, cavabı bildiniz. İndi risk etdiyiniz xallar mənə maraqlıdır. 0. 440 xallı oyunu bitirirsiniz. Qalibsizsiniz Vüqar və mən sizi mərkəzə dəvət edirəm. Vüqar, təbrik edirəm sizi. Çox parlaq oyun, gözlənilməz nəticə. Yəni, zaldakı tamaşaçılar da, mən ümid edirəm ki, bizim verişə həmişə baxanlar da indi şok yaşayırlar. Amma burada təcrübəli heç nə yoxdur. Siz demək olar ki, bizim verilişin heç birinə televizor qarşısında yox. Hamısına burada baxmışsınız. Bütün oyunların iştirakçısı olmuşsunuz. Mən sizi həmişə zalda görmüşəm. Və güman ki, bu müşahidələr düzgün nəticə verdi. Sirriniz nə deydi? Yəqin ki, özümdə olmasam qiyabi bir təcrübə. Onda bir şeyi indi mütləq soruşmalıyam. Bu təcrübəni növbəti verilişə də daşımaq istəyirsiniz, yoxsa oyuna burada tamam deyirsiniz? Yox, mən dayandırardım oyunu. Dayandırırsınız? Evet. Baxın, siz böyük finalda oynaya bilərdiniz. Amma dayandırıram. Bugün sizin üçün yaxşı gündür. Bir həftədən sonra da belə ola bilər, ha? Gəlin, davam edək, dayanmayaq. 5000 manatdan söhbət gedir. Böyük finalda oynamaq, ilin son verilişində oynamaq və 5000 manat qazana bilərsiniz. Yox? Uduş həzzi aldım. Mən sizi anlayıram. Onda heç nə deməyəcəm. Təşəkkürlər. Xatırladıram tamaşaçılarımıza ki, bizim böyük finala 3 iddiaçımız var və siz onları tanımalısınız. İlin son verilişində oynamaq üçün Akif Məhərrəmovun 800 manatı var. Nami Quluzadə 5950 manatla orada oynayacaq. Və bu andan etibarən, Vüqar, siz qazancınız olan 440 manatla böyük finalda oynamağa daha bir iddialı iştirakçısınız. Təbrik edirəm. Çox xoş oldu. Verilişimizin əsas tərəfdaşı Azərbaycan Respublikasının Təhsil Nazirliyinə minnətdarıq. İştirakçılarımızın pulu necə qazandıqları bizə daha maraqlıdır. Nəinki onların bu pulu nəyə xərcləyəcəkləri. Bir həftədən sonra yenidən görüşərik.